Sevgili Şehri Gündem izleyicilerimiz, çekimlerimize Azerbaycan Bakü'den devam ediyoruz. Bugün yanımızda Sense MMG firma sahibi Reza Bey var. Merhabalar Reza Bey. Merhaba. Öncelikle sizleri biraz tanıyabilir miyiz? Ben Reza sahibi, Sense MMG'nin Azerbaycan'daki rehberi ve tesisi. İlhan Bey, şirketinin gerçekleştirdiği projeler hakkında bilgi alabilir miyiz sizden? Layihələndirilən dövlət özəl sektorlarda, tikinti sahələrində nəzərdə tutulan yanğın təhlükəsizlik sistemlərinin, avadanlıqlarının quraşdırılmasında, eləcə də satışında. Bugün bizim imzamız var. İlhan Bey, bizə teknik alanda nə tür bilgilər vermək istərsiniz? Şirkətimiz Azərbaycanda Sense MMC olaraq yanğın təhlükəsizliyi avadanlıqlarının satışını və quraşdırma işlərini həyata keçirir.